yerden bir tane saat tapmıştım. Pulu kazanmak hemşə olar, sənəti yaxşı öyrən. Tərsinə işləyən saat yığanda dilə bomba çıxarab olub. Açdı bir tutu əqqabı verdi ki, bunu təmir elə gedir. Mən dünyada elə saat yoxdur ki, onu cəldənməyim. Bas sizə bildirim. Bir iki ildə saat saat işləyir, deyir öz başını saxlayıb dolanır. Mən belə sənətkərlərə ağır olsun deyərdim. Mən bir dəfə bir səhv elədim. Mən ona yalvarırdım ki, nə olar, mənə bu sənəti öyrət də. Heç bir sənətin pisi yoxdur. Sənətkarın pisi olur. Mən bu sənətə qul kimi gəlmişəm, amma padşah kimi gedirəm, bu mənə ləzzət verir. Düzəlməyən saatları düzəldən usta varsa o da ancaq hacıdır. Saatsazlar aləmində yeganə usta varsa o da ancaq hacıdır. Əqrəbi qabağa, saniyə dala, işləyən saatı bağlasan qola. Belə saat düzəldərimiz kim ola? Usta varsa o da ancaq hacıdır. Haca getməyibdir, adı hacıdır. Bilmirəm ki, neçə qardaş bacıdır. Desəm sizə saatsazlar tacıdır. Usta varsa o da ancaq hacıdır. Gənc yaşından vurulub bu sənətə, qatlaşıbdır əziyyətə, zəhmətə, sənəti ilə kimdə çatan hürmətə. Usta varsa o da ancaq hacıdır. Öpürəm sizi qardaş, var olun, var olun. Əvvələ təşəkkür edirəm. Çox sağ olun ki, gəlib məni burada şalandırırsınız. Mən Fətəliyev Hacı Fətəlioğlu 1955-ci ildə Bakı şəhərində anadan olmuşam. 16 yaşından da 1971-ci ildən Sumqayıt şəhərində Məişət Xidməti İdarəsində şagird qəbul olunmuşam mart ayının 21-i. Biz siz o vaxt uşaq idim. Yerdən bir dənə saat tapmışdım. Bu saat arxasını açdım, necə işləyirdi, mənə çox maraqlı gəlirdi bu. Yəni evimizin yanında da orada Yahudi ustalar işləyirdi. Üzdən rəq ermənilər işləyirdi. Gəlirdim onların işlədiyi iş yerinin qabağında, şüşənin qabağında onlara boylanıb baxardım. Daxildə məndə belə bir həvəs oyandı ki, bu sənəti necə öyrənə bilərdim, necə olardı ki, mən də öyrənərdim. Bu mənim içimdən keçirdi. Və elə oldu ki, 16 yaşım tamam olanda, yəni evdə anam, atam gördülər ki, mənim bu sənətə meylim var, dedilər, xeyr, sən bərbər olmalısın. Məni məcburi göndərdilər Məişət Xidməti İdarəsinə, orada qohum var idi, mən apardı Məişət Xidmətinə. Orada Məişət Xidmətinin direktoru baxdı, dedi, bu uşaqdır, bundan bərbər olmaz. Gəlin bunu dərzi qoyaq, dərzi işləsin. Mən baxdım, dedim, saatsaz bura baxır, dedilər, bəli. Dedim, mən saatsaz olmaq istəyirəm, dedi, nə gözəl, nə gözəl. Və məni bir Yahudi ustasının yanına göndərdilər o vaxt, şagird. 1971-ci ilin mart ayının 21-dən sonra mən şagird qaldım, 6 ay. 6 ay şagird qalandan sonra çox mükəmməl də öyrənirdim, həvəsim vardı bu sənətə. Qaça-qaça gəldim ki, ayda ay, bəs mən bu sənəti daha öyrənmişəm, 6 aydan sonra mən usta işləyəcəm. Məni götürdü, gəldi Məişət Xidməti İdarəsinə və bildirdi ki, 6 ayda bundan artıq ərzalın artıq öyrənsin. Yəni o vaxtı 6 ay elə bil öyrənəndə ayda şagird pulu da verirdilər. Mən özüm 6 ayda əlavə öyrənməyim üçün heç bir şagird pulu da ödəmədilər. Amma əlavə mən 6 ayda artıq öyrəndim. Dedi, bacı oğlum, pulu qazanmaq həmişə olar, sənəti yaxşı öyrən. Düzü bu söz mənim qulağımda bir sırğa kimi qaldı. Və çalışdım ki, bu sənəti yaxşı öyrəndim. Və uşaqlıqdan da gördüyüm işləri həmişə nəzarət edirdim ki, elə olsun ki, mənim adım, sanım yayılsın. Bu benim yəni belə röya gedirdi də gözümün önündə röyalarım idi ki, belə bir usta ola bilərəm. Və elə də oldu, yavaş-yavaş öz arzularıma çatdım artıq. Məni bütün Azərbaycan tanıyır və heç bir sənətin pisi yoxdur. Sənətkarın pisi olur. Saadın anası mənəm. Həqiqətdə deyirəm, mən bizə saadla oynayıram, söhbət edirəm. Tərsinə işləyən saad yığanda dilə bomba çıxarab olur. Yəni o mümkün olmayan bir iş idi. O mümkün olmayan bir iş idi, mən dedim, mən eləyəcəm və elədim. Yəni bilirsiniz, mən saadla oynayıram. Dəniz Habil Əliyev kamanca da cib-cib cücələrim çalmır. Mən də saadı belə də eləyirəm, belə də. Onu eləyən adam üçün saat sazlıq peşəsi çox hasan və güngül keçir.
Olub ki, ehtiyat hissələri olmayıb qaytarmışam, o olub. Yoxdur da, bağlı saatdır. Ehtiyat hissələri tapılmadığına görə onu qaytarmışam, məndə olmadığına görə. Amma ehtiyat hissəsi olsa 2x2 onu düzəldərdim, işləyərdim. Bu ömür çox tez gedir, həqiqətdə. Siz onu bəlkə cavansız hələ bilməzsiniz. Mən heç bu yaşıma necə gəldim, özüm də bilmədim. Güllə kimi gedir, güllə kimi. Allah qoysa, siz mənim yaşıma çatanda özünüz hiss eləyərsiniz. Mənim yadıma gəlir ki, biz uşaq olanda, yəni 25-28 yaşımız olanda deyirlər ki, məsələn, 45 yaşında filankəs rəhmətə getdi. Deyirdi, ya, yaşlı ki, dədə 45. Özümüz gəldik 45-ə, 50-yə, 55-ə, 60-a, dedik, ay Allah. Cavanıq ki, maşallah hələ. Yəni, mən belə, indi ömür də elə gedir ki, valla, güllə kimi. Və bu sənətdə çox olub maraqlı söhbətlər. Bir gün qapını bağlamışdım, pərdələri çəkib, işığı söndürüb, çıxmışam bayra. Gördüm, bir qadın qaça-qaça yaşlar vardı. Mənə deyir, ay qala, ay bala, ay bala, diyandım, dedi, bəs gətirmişəm bunu, bağışda, sən də bağlamışsan. Mən qayıtdım dalada, dedim, bunun yaşlı nənə olduğunu nəzərə aldım, qapını açdım, işıqları yandırdım, keçdim, oturdum stolumun arxasında, gözlədim, gördüm, bir bağlamada açdı, bir cüt ayaqqabı verdi ki, bunu təmir elə girəm. Mən də bu lupanı taxtım, belə altına baxa-baxa, naqqazıram belə. Ayaqqabını aldım belə, deyirəm, yaman çox işləyib bu ayaqqabı. Ha, deyir, ayaqqabı işləyər də. Deyirəm, 10 manata düzəldərəm bunu. Bu qoca nənə əlimdən nətər qapdısa ayaqqabları, dırnaqlarım az qaldı qırılsın. Dedi, 10 manatı ilə onun özünü almışam mən. Qapıdan çıxanda xahiş elədim, dedim, nənə, bir dəqiqə olar sənə, nəsə diyandı. Dedim, nənə, mən sizdən biraz zarafat elədim. Bura saat emalatxanasıdır, siz bura ayaqqabı gətirmişsiniz. Yəni, belə hallar olub. Tanınmış, elə bura gələn ancaq tanınmış insanlardır. Hamı gəlib, kimi deyim mən, hansı deyim. Çoxdur. Və bu şəkillərdən bəllidir də insanlar, bura kimlər gəlib gedib. Tanınmış insan, Fəxrəddin Manapov, bütün aktyorlar, bütün bu qəllərin əksəriyyəti. Mən bağlı saat, mən elə bağlı saatlara baxıram. Son vaxtlar 200 bin dolara olub, düzəltdim onu. İnternetə də qoyulub o saat haqqında məlumatlar. 30 bin dolarlıq saat, 40 bin dolarlıq saat, 80 bin dolarlıq saat. Onlar çoxdur, çox olub, çox gəlmiş. Amma axırıncə və 200 bin dolarlıq saat gələndə mən onu düzəltdim. Hətta bir saat də gətmişlər, vurdum internetə baxdım. 95 bin dolar qiymətiydi, Azərbaycanda bir tanınmış insan saati idi. Mən onun sökülüş qaydasını mən belə saat görməmişdim deyinə. Yəni bu saatin o Quran hissəsi olmur, yoxdur. Burada hamısı üstəndir. Üstən vurursan, həm zavadlı, öz avtomat yığır. Mən onu çox internetdə baxdım və onun hətta zavodunda belə saatin sökülüş qaydasını qoymamışdılar. Bunu bir Padmaskoy bir ulus saatsaz tapdım internetlə. O mənə bildirdi ki, mən bu saatı 2013-cü ildə sökmüşəm. Onu sökəndə arxadan aç və bir dənə ağ əski sərginən ki, orada şariklər var, paçimikli şariklər, 200-ə yaxın şarik töküləcək. Mən ağı sərdim, dedi, altdan maqnet qoyarsan ki, o töküləndə maqnet onu çəksin canını, doğrudan da elə elədim. Və o saatı yudum, təmizlədim, o paçimiklər qır bağlanmışdı, yəni çirklənmişdi. Mən onları yudum, təmizlədim, yağladım, yığdım, o saat işlədi, verdim yerinə, apardım. Olub belə hallar. Mən dünyada elə saat yoxdur ki, onu düzəldəməyim, basitə bildirim. Dünyada elə saat şüşəsi yoxdur ki, mən onu əlimlə düzəldə bilməyim. Dünyada elə saat qayışı yoxdur ki, mən onu özüm eynisini düzəldim, verim. Hər cür dərlərdən məsələn sipariş verirlər. Mən o dərləri oradan buradan tapıram, alıram və o dərlərdən saat kəmərləri düzəldirəm, hamının da xoşuna gəlir. Deyirəm, xoşunuza gəlməsə pul verin. Valla bu sənət dünyada mən deyərəm, bütün sənətlərdən ən gözəl sənətdir, sadəcə yaxşı öyrənəsən, yaxşı biləsən, neyinsə xatını öyrənməyəsən, sənəti gərək mükəmməl öyrənəsən. Sənəti gərək, sənəti sevəsən. Mən dəfələrlə deyirəm, bu mənim sözümdür. Heç bir sənətin pisi yoxdur.
sənətkarın pis olur. Mən bu sənətə qul kimi gəlmişəm, amma padşah kimi gedirəm, bu mənə ləzzət verir. Başa düşürsünüz. Bak, belə işləmək lazımdır. Mən sənəti, mənimlə sənətkarlar söhbət edə bilməz. Əsl sənətkar söhbət edə bilər, amma adi elə belə onlar məni başa düşə bilməz. İçimdən gələn duyğuları onlar məni başa düşə bilməzlər. Sənətlə mən zövq alıram. Məni yaşadan bu sənətdir. Əgər mən bu sənəti vaxtında seçməsəydim, ola bilər mən üçün deyə qalmazdım. Mən bu sənətlə ləzzət alıram, inanın səmimiyyətimə, zövq alıram. Mən sadıq güzəldəndə mənim fikrimdən bütün mənim həyatım, cavanlığım, keçmişim. Bax, hətta istəmirəm ki, qırağdan kimsə danışsın. Ancaq fikrim saatdadır, onunla mən işləyirəm, onunla mən zövq alıram, ləzzət alıram. Və bugün sizə bu müsahibəni verirəm. İnanırsınız ki, mən belə müsahibə verməmişəm. Bu mənim elə içimdən gəldi bugünkü müsahibə ki, bu mənim içimdən gəldi. Yəni, mənim danışıq, yəni televiziya danışıqlarıma baxın, həmişə tez-tez danışıram. İndi çox belə oturub fikirləşə-fikirləşə danışıram ki, başıma gələn cavanlığım, sənətkarlığım, usta mən necə öyrədim, yahudi ustası olub, imkanım olmayıb ona hörmət eləyək, məni başdan getdi öyrətmək istəyirdim. Mən ona yalvarırdım ki, nə olar, mənə bu sənəti öyrət də. Mən burada Bakı şəhərində, bu Tarqovda oturmuşam, Azərbaycanda xarab olunmuş, saatların təmiri ilə məşğulam. Xarab olunmuş. Bura o insanlar gəlir ki, onlar artıq məni tanıyırlar. Onlar saat xarab olan kimi birbaşa yanıma gəlirlər. Amma elə insanlar var ki, onlar məni tanımır, aparır, ona verir, buna verir. Məndə xasiyyətdir, ax, kağızlar almışam belə. Saatı sökən vaxtı kağızları düzürəm. Saatı sökəndə tökürəm, ora dənə-dənə yığıram, gözəl görüksün. Saadın korpusunu da koyuram, saadın sıfırbladını da koyuram, saadın bütün hisselerini koyuram. Onun şekilini çekip o adamı WhatsApp'ına atıram. WhatsApp'ta o sökülü saadı görəndə dedim, vay yığa bilmeyecek Allah, bu saadı dağıdıb xarab edəcək. Ben o saadı düzelttim, 3 ildə ona zəmanət verdim. O adam benden dost oldu, dedi, mən Almanya'da yaşayıram. Almanyalıq nə işin qulluğun olsa mənə yazgıram, mən sənin qulluğundayım. Yəni onlar mənə hörmət eləmir, onlar mənim sənətimə hörmət eləyirlər. Mən çalışmışam ki, bu sənətdə iz bıraxım, gözəl sənətidir ki, mən gedəndən sonra desinlər, Allah rəhmət eləsin, yaxşı sənətkardır, yaxşı insanıdır. Hətta insanlarla zəng eləyəndə çox mülayim, çox gözəldir, onları dinləməlisən, onlara izah eləməlisən, onları acılamamalısan. Başa düşürsünüz, bu etika qaydaları var. İçəri girənə hətta deyirəm, bir çay içirsən, bir çay deçkilən. Bu adam sənin yanına gəlir, sabah buradan çıxıb gedəndən sonra deməsin ki, getdim yanına, bu adam mənə qarşı hörmətsizlik elədi. Bizim dövlət başçısı, hörmətli İlham Əliyev çox gözəl insandır, bunu mən deyirəm şəxsən. Bilirsiniz, o qədər insanlarla adi JK gedirsən, JK rəisi özün boğur, insan ora girəndə bir çəkir, gözdə qapıda filan. Hörmətli prezidentimiz görürsünüz, baş şəkillərini də vurmuşam, şəxsən tək şəkilləri vurmuşam bura, mənlə olan şəkilləri vurmuşam. Mən o insandan fəxr edirəm. Hamı bilirsiniz nə deyir, evdə oturaq. Bizə maaş versinlər, elə belə olmur belə şeylər. O da olacaq, yəni yavaş yavaş hörmətli prezidentimiz çalışır ki, xalq yaxşı yaşasın. Əlindən gələni də eləyir. Gözəl insandır, mən onu deyə bilərəm. Demək istəyərdim ki, cavanlara, kimin bu sənətə məhəbbəti varsa bu sənəti öyrənsin. Mən bir dəfə bir səhv elədim, bir insan gəldi yanıma. Hörmətli bir, yaxşı bir, yaşlı bir insandır. Dedi, bizim ailəmiz ziyalı ailədir, ziyalı. Hamı oxuyan, elə mən bir oğlumun 12 yaşı var. Ancaq deyir, mən saatsazlıq öyrənmək istəyirəm. Saatı sökür, yığır, özü belə. Dedi, onu öyrət də xahiş edirəm. Mən indi çox adamı tanımıram, indi bəlkə televiziya vasitəsilə məni görər. Dedim, vallahi əsəblərim yerində deyildi. Yəni, şagird öyrətmək çox çətin şeydir, çox. Yəni, bir şey bağlayırsan, qoyursan, sökürsən, hər şey gərək ona izah edəsən. Dedim, mənim hövsələm dözmür də bunlara. O insan gedəndən sonra düzü, yəni mobilin telefonu olsa, mən onu zəng eləyərdim. Deyərdim, götür gəl o uşağı. Özümdə sonra çox götür qoy elədim ki, gərək mən o uşağı götürüb öyrə deydim. Bilirsiniz, bunu niyə deyirəm? Yəni, sənətə bu insanın meyli varsa, mən bayaq dedim, heç bir sənətin pisi olmur. Sənətkarın pisi çox olur, çox, yaxşı çox az olur. Çalışıb onun yaxşısından olmaq lazımdır. Mən bunu bildirmək istəyərdim bütün televiziya tamaşaçıları və saat alarkən mütəxəssisin yanına gətsinlər, onu göstərsinlər.
İnandırım sizi ki, Çin saatlerin ele formaya sallar ki, ben usta hacı bir de görsen ki, onu açmamış bile bilmirəm ki, bu Çin deyi veyahut orijinal İsveç saatidir. Ona göre de usta ile məsləhətləşsələr, mükemmel bilen ustaya yakınlaşıp ondan kömək istəsinlər ki, mənə izah elə görün bu saat doğrudan da orijinaldır ya yox. Ümumiyyətlə saat ağır olanda bilirsən ki, bu orijinal saatdır da. Çinlər nə edir? Qapağın alt hissəsinə yekə dəmir ağır yorub qoyurlar içinə ki, saatı əlvə alanda ağır olsun. Bax, burada da insanlar aldadırlar. Ona görə də əsl mütəxəssisin yanına gedib saatı yoxlatdırsınlar ki, mən saat alıram, bu boyda ona pul verirəm. Nə deyirsiniz? Mənim WhatsApp-ıma inandırım sizi ki, o qədər saat göndərirlər ki, usta hacı bu orijinaldır. Mənə deyiblər bu orijinaldır. Mən də baxan kimi görürəm ki, Çin saatıdır. Deyirəm, valla incimə məndən. Bu saat Çinindir. Də məsləhət istəyirsən, mən də sizə həqiqəti deyirəm. Bak, belə insanlarımız bilmir. Ona görə də nə vaxt lazım olsa, mən hamısının qulluğunda hazıram. Onlara kömək eləməyə də hazıram. Təşəkkürlər. Siz sağ olun.